Salam hörmətli YouTube və TikTok izləyiciləri. Bugün yenidən sizləri xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Sevinç qəsəbəsində 204 torpaqda 2 otaq, 1 zal olan təmirli bax belə bir həyət evi satılır. Qiyməti 40.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. İndi isə bu ev haqqında sizə bir balaca məlumat verim. Hal-hazırda deməli zalını görürsünüz. Zalın uzunluğu 7 metr, eni 4 metrdir. Bax polunu görmək mümkündür, yəni taxtadır, başqa material deyil. Otaqlar 4-ün 4-dədir, bax bu cürdür. 2 qat kubiklə hörülüb. Sənədi, ilkin sənəd, eyni zamanda arxivarayışı var. Burası ikinci otaqdır. Deməli, bu həyət evi 11-in son dayanacağından bura olan məsafə maksimum 250 metr. Yəni bu həyət evinin üst tərəfindən keçir, belə demək mümkündür. 20 asi aşağı tərəfdən təxminən 150 metrliklə. Hal-hazırda yenidən deməli zalını sizə göstərirəm. İnsə mətbəxinə keçirəm. Mətbəxim 4-ün 3-ədir. Bax bu cürdür. Dediyim kimi Gəncə şəhərində Sevinç qəsəbəsində təcili olaraq 2 sot torpaqda 1 zal 2 otaq olan bax belə bir həyət evi satılır. Bura isə deməli hamamıdır. Bax bu cürdür. Necə görürsünüz? Bu cürdə var. Kolonka sistemidir. Navesi var. Qiymətim 40.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən deməli navesin alt hissəsini göstərirəm. Bax bu cürdür. Necə görürsünüz? Bu cürdə var. 2 sot torpaqda yerləşir. 4 tərəfi, yəni 3 tərəfi kubiklə hörülür. Badvalı var dediyim kimi. Bax belə bir həyət evinin qiyməti 40.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.